Qardaş, dərdin ağırdır. Yanır qəlbimiz yaman. Evin yıxılsın fələk. Niyə vermədin aman? Doymamışdıq boyuna. Fırlanırdıq başına. O boy buxunlu oğul döndü məzar daşına. Yağan qar da, yağış da ovutmur qəlbimizi. Gələn dost da, tanış da təsəlli etmir bizi. Famil, adın gələndə yanır bağrımın başı. Köçüb torpaq qoynuna iki bacının qardaşı. Köçüb torpaq qoynuna iki bacının qardaşı.